Salam, hörmətli tamaşaçılar. Efirdə TV Xəbər, studiyada Aydın İsmayılovdur. Əvvəlcə anonslara nəzər salaq. Zəfərə gedən yol, vətən müharibəsinin 33-cü günü nə ilə yadda qaldı? Qardaş Türkiyə Cümhuriyyətinin qurulmasının 98-ci il dönümü qeyd edilir. Facebook şirkəti adını dəyişdi. Bəs missiyası necə? Dəyişəcəkmi? İctimai televiziya Zəfər Səsi adlı tele layihə hazırlayır. İndi isə daha ətraflı. Prezident İlham Əliyev Türkiyənin Diyanət İşləri İdarəsinin sədri Ali Erbaşı qəbul edib. Dövlət başçısı Türkiyənin Milli Bayramı Respublika Günü münasibəti ilə təbriklərini çatdırıb, Türk xalqına xoşbəxtlik və rifah arzulayıb. Söhbət zamanı Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın ölkəmizə bu yaxınlardakı səfəri məmnunluqla xatırlanıb. Bu səfərin Azərbaycanla Türkiyə arasında qardaşlıq və dostluq münasibətlərinin növbəti nümunəsi olduğu və əlaqələrimizi daha da möhkəmləndirdiyi vurğulanıb. Türkiyənin Diyanət İşləri İdarəsinin sədri Ali Erbaşın işğaldan azad olunmuş torpaqlarımıza səfər etməsinin önəminə toxunularaq, onun işğal dövründə bütün tarixi dini abidələrin ermənilər tərəfindən məhv edildiyinin şahidi olduğu qeyd edilib. Ötən ilin bugünü zəfərdən bizi 11 gün ayırırdı. Geri çəkilməyə məcbur edilən düşmən məğlubiyyətinin əvəzini dinç sakinləri atəşə tutmaqda görürdü. Vətən müharibəsinin 33-cü günündə ermənilərin yüksək rütbəli zabiti məhv edilir. Həmin gün baş verənlərdən daha ətraflı xəyali əziz danışacaq. Döyüş əməliyyatları davam edir. Xocavənd, Füzuli, Qubadlı istiqamətlərində düşmənin hücum cəhdlərinin qarşısı alınır. Erməni silahlı qüvvələrinin heyətində ciddi itkilər var. Azərbaycan ordusu Şuşanın 5 kilometrliyindədir. Qondarma Respublikanın prezidenti Arayik Harutunyanın yaydığı məlumatda belə deyilir. Ali Başkomandan Rusiyanın Interfax agentliyinə müsahibə verir. Dünən mən qərar qəbul etmişəm ki, Ermənistanın həlak olmuş hərbi qulluqçularının cəsədlərinin çox hissəsi bir tərəfli qaydada Ermənistana verilsin. Üstəgəl daha iki mülki şəxsi. Bərdənin matəmi cəbhədən aldığımız xoş xəbərlərin aydınlığına ürəkdən sevinməyə imkan verməsə də, mərd oğullarımız torpağımızın da, insanımızın da qisasını alır. Sıxışdırılan düşmən acığını terrorla çıxır, amma bu son çabalamalardır. Heç bir təxribat qələbə əzmimizə, zəfər yolumuza mane ola bilməz. Heç bir vaxt saxsağan, tülkü, dağ qartalına qalib gələ bilməz. Hər rayona bir 20, 30, 50, lap 100 raket atacaqlar, cəhamı qaçasıdır. Bizim bir dənə qaçacaq yerimiz var, o da Xan kəndinə doğru. Qarabağ qəhrəmanlarının izi ilə. Bugün dənizkənarı bulvara gələnlər bu şüarla qarşılaşır. Vətən müharibəsindəki qələbəmizə həsr olunan Qarabağ qəhrəmanlarının izi ilə mövzusunda yarmarka keçirilir. Əməkdaşımız Elgiz Nəbili həmin ərazidədir. Son məlumatları ona alacağıq. Elgiz, salam. Buyurun, eşidirik sizi. Salam aydın, hər vaxtınız xeyir olsun. Doğru buyursunuz, artıq yarmarka start götürdü və bu andan etibarən düz 9 noyabr tarixinə qədər yarmarka davam eləyəcək və gördüyünüz kimi burada vətən müharibəsində qazandığımız qələbə ilə əlaqəli müxtəlif növ simvolikalar nümayiş olunur. Həmçinin burada kitab, müxtəlif növ vətənpərvərlik mövzusunda hazırlanmış suvenirlər, eyni zamanda gördüyünüz kimi uşaqların əyləncəsi üçün müxtəlif maskotlar var burada. Yəni burada yaşından asılı olmayaraq həm az yaşlılar, həm orta, həm yaşlı nəsil nümayəndələri
çox yaxşı vaxt keçirərək deməli bu yarmarkadan şəhid ailələrinə, qazilərin ailə üzvlərinə, ümumiyyətlə qazilərin sağlamlıqlarının bərpası üçün müxtəlif növ iyanələr etməklə bir növ öz töhfələrini verə bilərlər. Və yəqin ki, görürsünüz, artıq insanların axını başlayıb və xeyli maraq var bu yarmarkaya. Eyni zamanda qeyd edeyim ki, yarmarkada həmçinin vətən müharibəsində çox belə deyim ənənəyə çevrilmiş əskərə məktub xüsusi guşəsi var. İndi də əskərlərimizə, zabitlərimizə məktublar yazmaq olar, ürək sözlərimizi ünvanlaya bilərik. Eyni zamanda burada deməli Paintball Federasiyasının təşkilatçılığı ilə tir quraşdırılıb. Yəni insanlar çox rahat şəkildə bir növ hərbiyə maraq olan insanlar burada atışlar həyata keçirə bilərlər. Özlərinin müvəqqəti də olsa hərbidə hiss eləmək imkanları var. Texnikaları görürsünüz. Vətən müharibəsində Şuşaya qədər gedib çıxmış texnikalar nümayiş olunur burada. Və qürurla onlar bugün burada dayanıblar. Eyni zamanda bu yarmarkanın proqramına daxil olan proqramlardan biri də şəhid övladları, eyni zamanda qazilərin ailə üzvləri, uşaqlar təbii ki, burada quraşdırılmış səhra yeməkxanasında müvəqqəti olaraq bir deməli qidalana biləcəklər, nahar eləyəcəklər. Bir az sonra artıq belə deyək, səhra mətbəxi artıq hazır olacaq və şəhid övladları burada qidalanacaqlar. Burada həmçinin ümumiyyətlə Müdafiə Nazirliyinin balansında olan hərbi hissələrdə ərzaq təminatı, eyni zamanda istehkam qurğuları, müxtəlif sayda texnika və sursatlar nümayiş olunur ki, ziyarətçilər burada maksimum maraqlı vaxt keçirə bilərlər. Həmçinin siz burada vətən müharibəsi dövründə qeyd elədiyim kimi aktiv döyüş əməliyyatlarında iştirak etmiş və istifadə olunmuş hərbi texnikaları görə bilirsiniz. Biraz əvvəl biz onların heyəti ilə tanış olduq. Şəxsən döyüşlərdə iştirak eləmiş zabitlər bugün buradadırlar və onlar təbii ki, ziyarətçilərə öz necə deyim, təəssüratlarını bölüşəcəklər. İstənilən adam yaxınlaşıb, onların 44 günlük vətən müharibəsində keçdikləri zəfər yolu ilə tanış ola biləcəklər. Və qeyd edeyim ki, bu zəfər yarmarkası Yaşad Fondu, Bakı Şəhər İcra Hakimiyyəti, Dənizkənarı Bulvar İdarəsi, Müdafiə Nazirliyi təbii ki, burada müxtəlif növ onun bölmələri, strukturları burada təmsil olunur və birgə təşkilatçılığı və bir az əvvəl də qeyd elədiyim Paintball Federasiyası da burada öz xüsusi bir güşəsini yaradıb və insanlar burada maksimum öz necə deyim özlərini bir müvəqqəti də olsa qismən bir hərbidə hiss eləyə bilərlər. Yarmarka qeyd elədiyim kimi təqribən 12 gün ərzində davam eləyəcək. Hər gün səhər saat 11-dən axşam saat 11 birə qədər müxtəlif növ proqramlar, fəaliyyətlər nəzərdə tutulur. Yəni, hər gün təkrarlanan olmayacaq. Təbii ki, müxtəlif növ proqramlar nəzərdə tutulur və əsas məsələ həm də eyni zamanda insanların bir növ rahat vaxtının səmərəli keçirilməsi üçün deməli, konsert proqramı nəzərdə tutulur və ictimai televiziyada bu yarmarkanın media tərəfdaşı olaraq mütəmadi olaraq sizə məlumat verəcək. Və bir şey də qeyd edeyim ki, baxın, hava artıq yağış başlayıb. Havanın yəni dumanlı, çiskinli olmasına, yağış olmasına baxmayaraq artıq yenə də insanları gəlməkdə davam edirlər. Aydın, bizdən bu qədər. Növbəti xəbər buraxılışlarımızda daha ətraflı məlumat sizə çatdıracaq. Elgiz, geniş məlumat üçün təşəkkür edirik. Biz də davam edirik. Fransanın paytaxtı Parisdə evsizlər şəhər meriyasının qarşısında aksiya keçiriblər. Əksəriyyəti miqrantlardan ibarət olan evsizlər meriyə binasının qarşısında çadırlar qurmağa cəhd göstəriblər. Polis aksiyanı dağıdaraq onların çadır qurmasına imkan verməyib. Fəallar polis tərəfindən ərazidən uzaqlaşdırılıb. Əsasən Afrikadan olan miqrant ailələr Fransa tərəfindən yaşayış yeri ilə təmin olunmalarını istəyir. Şuşada mədəniyyət və investisiya tədbiri keçirilir. Əməkdaşımız Maya Sabir qızı həmin ərazidədir. İndi son məlumatları ondan alacaq. Bu barədə
Bu barədə daha az sonra məlumat alacaqsınız. Davam edirik. Birləşmiş Ştatların New York şəhərində yanğı söndürənlər şəhər merinin iqamətgahı qarşısında etiraz aksiyası keçiriblər. Buna səbəb polis məmurları, yanğı söndürənlər və əksər şəhər işçilərinin yerli vaxtla bugün saat 17-də COVID-19 peyvəndinin ən azı bir dozasını aldıqlarını təsdiq edən sənədə sahib olmaları ilə bağlı tələbdir. Buna əməl etməyən işçilər isə ödənişsiz məzuniyyətə buraxılacaqlar. Nəticədə şəhərin yanğın söndürmə idarəsi yanğın söndürmə şirkətinin 20%-ni bağlamağa hazırladığını açıqlayıb. Facebook şirkəti adını Meta olaraq dəyişib. Bu barədə onlayn təqdimat zamanı şirkətin rəhbəri Mark Zuckerberg məlumat verib. O bildirib ki, şirkətin adının dəyişməsinə baxmayaraq missiyaları olduğu kimi qalır. Bu da insanları birləşdirməkdən ibarətdir. Onun sözlərinə görə şirkətin yeni logosu mavi rəngdə sonsuzluq işarəsi olacaq. Şirkətə məxsus olan sosial şəbəkələrin adları isə dəyişməyəcək. Florida ştatı Amerika Birləşmiş Ştatları prezidenti Joseph Biden'i və NASA'nı məhkəməyə verib. Səbəb isə işçilərin məcburi peyvənd edilməsi haqqında fərmandır. NASA isə Ağ Evin qərarlarını işçilərinə tətbiq etməkdə ittiham olunub. İddia Florida ştatının prokuroru Eshel Moody və ştatın qubernatoru Ron DeSantis tərəfindən irəli sürülüb. Qeyd edək ki, Respublikaçılar Partiyasının üzvü olan Ron DeSantis Biden administrasiyasının qəbul etdiyi fərmanı konstitusiyaya zidd olduğunu bildirib. Ştatın Qubernatorun sözlərinə görə insanlar peyvənddən imtina etdikləri üçün işdən qovulur. O, analoji iddiaları ölkənin digər bölgələrində də qaldırılmasını təklif edib. Xatırladaq ki, Biden bütün icra məmurlarının COVID-19-a qarşı peyvənd olunmasını tələb edən fərman imzalayıb. Bəli, az öncə qeyd etdiyimiz kimi Şuşada mədəniyyət və investisiya tədbiri keçirilir. Əməkdaşımız Maya Sabirqızı həmin əraziyə izam olunub. Son məlumatları onunla alacaq. Buyurun, Maya. Artıq bildiyiniz kimi summit çərçivəsində artıq summit 3-cü gündür ki qeyd olunur və summit çərçivəsində Şuşaya səfər təşkil olunmuşdu. Biz elə indi Şuşaya çatmışıq və təşkilatçılarla birgə ilk ziyarətimiz Şuşa qalasından başladı. Qeyd edim ki, bundan sonra biz başqa mədəniyyət ocaqlarımızı və tarixi abidələrimizi ziyarət edəcəyik. Daha sonra isə Gəncəyə səfər gözlənir və onu qeyd edim ki, ilk dəfədir ki, tarixdə Füzulidən Gəncəyə hava yolu ilə səfər təşkil olunacaq və Gəncədə də Nizami Gəncəvinin 880 illiyi münasibəti ilə tədbirlər təşkil olunub və o tədbirlərdə iştirak edəcəklər. Həmçinin 44 günlük müharibə dövründə raket hücumuna məruz qalan əraziləri də ziyarət edəcəklər. Təşəkkür edirəm Maya, ətraflı məlumat üçün. Belə, hörmətli tamaşaçılar, ITV Xəbərdən saat 12 olan təqdim edəcəklərimiz bunlardan ibarət idi. Mən sizinlə sağlaşıram. Efirimizi isə ITV İdmanla Fəridə Abdullah davam etdirəcək. Salam Fəridə. Salam Aydın. Buyurun, söz sizdə. Təşəkkür edirəm.